2020-ci ilin noyabrında Azərbaycan ordusunun misilsiz əməliyyatı ilə işğaldan azad edilən Şuşa şəhərində bərpa işlərinə başlanılıb. İlkin mərhələdə şəhər müharibə dağıntılarının qalıqlarından təmizlənir, bir sıra binalarda təmir aparılır. İyirmi səkkiz illik işğal dövründə Ermənistan tərəfindən dağıdılmış 1751-ci ilin yadigarı Şuşa qalasında da bərpa işlərinə başlanılıb. İlkin mərhələdə qala divarları bərpa olunur. İşlərə 22 nəfər cəlb edilib. Qala divarlarının bərpasının Novruz bayramına dək başa çatdırılması gözlənilir. Bunun ardınca bərpa prosesinin ikinci mərhələsinə start veriləcək. İndidən qala divarlarının bərpası ilə yanaşı layihələndirmə işləri də aparılır. Bərpa zamanı qalanın tarixi görünüşü qorunub saxlanacaq, lakin Azərbaycanın mədəni paytaxtına layiq görkəm alacaq. 1992-ci il mayın 8-dən başlanan işğal dövründə ermənilər Şuşa qalasından, tarixi Şuşa qalasından restoran kimi istifadə ediblər. Bu gördüyünüz mangal da ermənilərdən qalıb burada. Ermənistan ordusu Şuşanı məcburən tərk edəndə bu əşyalar qalıb burada. Bu soba da ermənilərdən qalıb və ermənilər buradan restoran kimi istifadə ediblər. İndi mənim dayandığım yer vaxtı ilə Süleyman'ın çayxanası kimi tanınırmış bu yer və bunun tarixi kadrları, bu yerin tarixi kadrları Sovet dövründə çəkilmiş kadrlar hələ də televiziyalarda nümayiş olunur və onun video görüntüləri hələ də var. Tezliklə Xurşudbanu Natəvanın sarayının da bərpası planlaşdırılır. Prezident İlham Əliyevin tapşırığı ilə bunun üçün müxtəlif yerli, xarici şirkətlər cəlb edilib və layihələr hazırlanır. Şuşa artıq Sutqanın 24 saatı içməli su ilə təmin edilir. Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri şəhər daxilində su və kanalizasiya xətlərinin dağıdılmış quyuların bərpası ilə məşğuldurlar. Noyabr ayından biz burada fəaliyyətə başlamışıq. İki mənbədən gələn suyumuzu tam bərpa etmişik. Zarıstı kəndindən, bir də Kiçik Kirs dağlarından gələn su. Hal-hazırda Şuşada 24 saat su var, təmin olunubdur. Yaşayış olunan binalarda hal-hazırda sular var. Olmayan binaları vaxtı-vaxtında araşdırılır, su axıntılarının qarşısı alınır. Hal-hazırda biz işğal ərzində, dövr ərzində dağılmış quyuların, kanalizasiya lüklarının yenidən bərpası ilə məşğuluq. Azərşıx Açıq Səhmdar Cəmiyyəti Şuşada yerləşən yuxarı Gövhər Ağa məscidini elektrik enerjisi ilə təsis edib. Füzuli Şuşa avtomobil yolunun da tikintisi davam etdirilir.